Yəni nəyə görmüşəmsə Mənzura Musayevadan? Elə oyam. Osuz. Elə oyam. Neçə dəfələrlə xalq parad verilişində qonaq olduq. Köməkçisi Şaiq deyil, ilk gündən gördüyümüz həmin o Şaiqdir burada. Maraqlı bir şeydir ki, Mənzurə xanım həmişə mənə deyir ki, nanə, mənim cəsarətliyəm, məni çağır xalq parada, deyirdi Mənzurə xanım, etmə, etmə bunu, xalq parada verilişi də ən qalmaqalı verilişi idi, ən belə. Deyirdi, yox, mənə maraqlıdır, mənim haqqımda nə deyəcəklər görəsən. Bəli, mənə doğrudan çox maraqlıdır ki, yəni, bilirsiniz nədir? Həyatda, yəni, mənim kimi, deyir, hər kəs özünü çox tərifləyir də, mənim kimi insan əsrdə bəlkə bir dənə, iki dənə olar.